nın doğru cavabıdır. Greenvich meridyanından keçməklə 12-ci və 2-ci saat qurşaqları arasında ən az və ən çox dərəcə fərqini tapın deyir bizə. Gəlin müəyyən eləyək ki, ən az və ən çox dərəcə fərqi neçə dərəcə olacaqdır? Bunun üçün biz deməli Greenvich meridyanını qeyd etdik. 22-ci saat qurşağının orta meridyanı olur 30 dərəcə qərb uzunluğu və növbəti ə e, ikinci saat qurşağı isə 30 dərəcə şərq uzunluğu. Burada e, sərhədləri müəyyən etmək, yəni onlar arasında olanları dediy üçün ən az və ən çox dediy üçün biz burada müəyyən eləyik 30-dan 7.5-i çıxanda deməli olacaq 22.5 dərəcə və üstünə gələndə isə 37 tam 10.5 dərəcə. Beləcə də yenə çıxanda olacaq 22.5 dərəcə və üstünə gəldikdə isə 37.5 dərəcə olacaq. Ən az və ən çox dediyi üçün ən çoxları, yəni kənar sərhədlərini, ən yaxın sərhədlər isə qırmızı ilə keçməklə bir toplayacağıq. 22.5 22.5 Bu elə 45 dərəcə. Ən çoxlu isə 37.5 3 + 37.5 bu dedik 75 dərəcə. 45 75 dərəcə olan variantımız D variantıdır. Suvarmada istifadə edilməyən çayları bizdən soruşur. Suvarmada istifadə edilməyən çaylar əsasən ekvatoriyal enliklərin çayları və qütbiyani enliklərin çayları və nisbətən də mülayim dəniz iqlim tipində yerləşən çaylar olur. Ona görə Nil suvarmada çox geniş istifadə olunur, biri çıxacaq. 1 olan variantları da avtomatik olaraq çıxırıq. Ob, bəli, Ob, e, daha doğrusu Amazon. Amazon Ekvatoriyaldır, orada suvarma ehtiyacı yoxdur. 2. Ob da, bəli, suvarmada istifadə edilmir praktik olaraq. Yantsızı da istifadə edilmir. Peçora. Yantsızı daha doğrusu istifadə olunur. Ona görə 4-də çıxdı. Peçora istifadə edilmir. Dəcələ istifadə edilir. Amur və Lena da suvarmada e, istifadə edilir. 2 3 5 7 8 B sualımızın doğru cavabıdır. Növbəti. Seslərə aid olan əlamətlər tikidlisi baha-başa gəlir, bəli. Baha-başa qiymətli xammal tələb edir, xeyr. Təbii şəraitdən asıdır, əlbəttə çay şəbəkəsindən asıdır, 3. Tükenən bərpərlərlə ehtiyatla istifadə olunur, doğru. Təbii şəraitdən asılı deyil, xeyli asıldır. İri şəhərlərə yaxın tikilir, xeyr. Çay şəbəkəsi sıx olan yerlərdə daha çox salınır. 1 3 4 sualımızın doğru cavabı C variantıdır. Növbəti Soyuq cərəyanların səciyyəvi xüsusiyyətləri. Sahil boyunda qalxan hava kütlələri bol yağıntı gətirir. Xeyr, bu isti cərəyana aiddir. Sahil boyunda enən hava kürə yağıntının az düşməsinə səbəb olur. Doğru. Sahil boyunda səhrə alan şaftın yaranmasına, məsələn, Peru, Atakama, Bengel, Namib səhrası Eləcə də e, şərqə, qərbə, Avstraliya, Viktoriya səhrası, e, böyük qumlu səhra və s. doğru. Su varmada geniş istifadə olunur, absurddur. Cənub materiklərinin qərb sahilləri boyunca rast gəlinir, doğrudur. 2 3 5 sualımızın doğru cavabı E variantıdır. Növbəti 24-cü e, 25-ci sualımıza baxırıq. Xəritə səhifəsində Afrikanın su anbarlarının düzgün variantını müəyyən edin. 1. Volta çayı üzərində Volta suanbarı 1-ə uyğun gəlir. B qeyd edək. 2. Nil çayı üzərində e, Assuan suanbarı A uyğun gəlir. 3. Yenə Nil çayı üzərində olacaq və e, burada Viktoriya olacaq D. 4. E, Deməli 4-də baxırıq. 4 e, olacaq e, Kariba, C, 5 isə Kabora bassa su anbarı hesab olunur. O da E olacaq. 1B, 2A, 3D, 4C, 5E. Sualımızın düzgün cavabı A variantı olacaq. 4, 5 Zambezi çayı üzərində yerləşir. Dəyərli müəllimlər, bu gün sizlerle birlikdə MHM tədris mərkəzinin ödənişsiz WhatsApp kanalında paylaşdığımız sualların izahına baxdıq. Dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.